Onlar hər sahədə super olmağa çalışırlar. İstər səhnədə, istər səhnədən kənarda, ümumiyyətlə hər tərəfli super olmaq üçün əllərindən gələni edirlər. Əsas məsələlərdən biri də onların görünüşüdür. Bir çox məşhurlar çəkilərini gizli saxlamaq istəsələr də, Super Kinder'in araşdırmasından qaça bilməyiblər. Hər həftə yeniliklərlə sizləri təəccübləndirməyə davam edən Super Kimdir komandası bu dəfə sizlərə show biznes üzvlərinin çəkilərini nəzərinizə çatdıracaq. Belə ki, show biznesin kişi nümayəndələri arasında ən ağır çəkillərindən ən az çəkillərinə kimi ardıcıllığı belə sıraladı. Bilal Əliyev 120 kg, Cavanşir Məmmədov 110 kg, Eyyub Yaqubov 102 kg, Namiq Məna 100 kg, Abbas Bağırov 90 kg. Sev məni arzular kimi, sev məni sən də mənim kimi. Namiq Qaraçıxırlı 83 kg, Ədalət Şükürov 80 kg, Kərim 76 kg. İndi isə gəldik əsas maraqla gözlədiyiniz şov biznesimizin qadın sənətçilərinə. Qadın sənətçilər arasında ən ağır çəkilisi gülər üzü ilə bizləri daim güldürən Topbuş bacıdır. Onun çəkisi nə az nə çox, düz 120 kilogramdır. Maraqlısı budur ki, siyahımızdakı bundan sonraki qadın sənətçilərimizin çəkisi birdən-birə iki dəfə aşağı düşür. Belə ki, illərdir səhnədə sözünü demiş Firuzə İbadova və gözəl estrada ulduzumuz Elza Seyicahanın çəkisi 70 kilogramdır. Azərbaycan Respublikasının xalq artisti divamız Aygün Kazımovanın çəkisi 60 kilogramdır. Bulut gəlsə, göylər hər gün dolsa da, günəş sönsə, cahan zülmət olsa da yer üzündə, bəzən çiçək solsa da təkcə səni, təkcə səni mən sevirəm. Fərqli oxunuş tərzi, gözəl səsi ilə Tünzalə Ağayeva 59 kilogramdır. Deyəsən ardasan, yağışdı yağan, doldu ürəymə qarif bir səda. Gözəl olduğu qədər rəqsi ilə də göz oxşayan Fatimə 54 kilogramdır. Səhnəmizin mega ulduzu, daim sənəti ilə gündəmdə olmağı bacaran Röya Ayxan 50 kilogramdır. Şov biznesimizin ən az çəkili xanımı isə Gürcü qızı Mananadır. Onun çəkisi cəmi 46 kilogramdır. Şov biznesimizin qadın nümayəndələri arasında apardığımız araşdırmada bəlli oldu ki, onlar həqiqətən də zərif cinsin zərif nümayəndələridir. Onları hər zaman belə zərif görmək ümidi ilə hələlik unutmayaq ki, artıq çəki sizin sağlamlığınıza ziyan vurur. Şov biznesin nəbzini tutmaq istəyirsinizsə, Super Kimdir'i izləməkdə davam edin.